kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, Trigintoceptum kanalına baxırsınız. Killing Floor oyununu oynayırıq və klasları incələməyə davam edirik. Bugünkü klasımız Komando klası. Ən çox yəqin ki və ən çox silah olan, yəni güllə silahı olan, patronlu silah olan klasdır, səhv eləmirəmsə. Və mənə gəlir ki, əyləncəli olacaq bu klas. Çünki burada güllə var. Və bilmirəm, bu klasın özəlliyidirmi, ya nədir, amma görsün zombilərin canı üstündə göstərir. Niyə bilmirəm. Ölmədin az. Yaxşı. Demək, güllə atanda, prinsel alanda mən belə konsentrasiya oluram deyə birdən səsim kəsilir. Narahat olmayın, ölməmişəm. Buradayam, yaşayıram. Və bu komandonun bir-bir silahlarını incələməyə başlayacaq sizlə. Bir dənə gözləyim, bunları öldürək. Tak, kim kustu, hardan kustu? Əslində canı göstərməyə bizə bir plus da, yəni xeyir eləyir. Bilirəm, hardan vurmaq lazımdır, nə qədər vurmaq olar. Deməli, birinci silahımız o, ikinci silahımız 9mm pistol, tapança və 24 gülləm qalıb və həmşək kimi gülləmiz çatışmır. Yadınızda saxlayın, belə oyunda dayan. Belə oyunda nə qədər şey olsa güllə azdır. Dayan, başa çıxmıram. Hə, bu tərəfdədir. Robot bizdən tez qaçır, yəni çünki əti yoxdur da, yəni görmüşsünüz, bizdən dəmirdir. Robot kömək istəyir. Nə kömək istəyirsən, amma özümə kömək, özümə maddi kömək lazımdır bir dəqiqə. Tak. Bizdə nə var başqa? Bulpup! Bulpup! Güllə alırıq bir də. Bulpup var bizdə, bulpup. Bax, bulpupdur bu. Bulpup dediyiniz nədir bunun adı? Of, AOK. Yox, nə? S-A, şey sən, bulpup, bulpup. Nəysə, bulpup. Request... Deməli, bunlardan biz güllə falan ala bilirik əslində. Ha, öpürəm, gəldi sağaltı, kömək istədim. Ha, vabşəm, o onları seylədi. Məqsəd nədir sizin vabşə özünüzü burada bağlamaqda? Və görsünüz, özünü seylədi bu. Özümüzü deyin, dedərsə bizi yəni. Bağladı, şeydə burada, suar qaladı. Vah! Ha, görsünüz, bunu belə eləyirik, qoymuruq qırsınlar. Oşum, lazım deyil. Da, granatımız var. 31, 28, 20, davay. Ay, yaxşı, hops, bullet. Ay, da, qoy qırsınlar da, dalba yox. Ay, sabah belə. Xəşil oldu hamısı. Xırda-xırda kavablıq doğra. Aa, aşağıdan da gəlirmişlər. Bir dənə qumbara. Ay, babbat. Prinsel də lazımdır bunlara. Baba, görsən qızı. Bak, güllənin uçmaq istiqaməti. Atma qumbara, güllə, ala. Məndə də qumbara var. Onun danışığını eşitsiniz. Amıq danışmağı öyrənir. Hopdum da hol, eşitiz. O nə səs idi? Yaxşı. Ala, qumbara ata bilərəm, yox. Qumbara ata bilmərəm, çünki qumbaram qutarıb. Tak, qumbara kimdən almaq olurdu? Robotdan, robot anı. Deməli, burada bəzi klaslar var, dəstək klasları. Hansılar ki, məsələn, biri qumbara verə bilir. Biri, nə bilim, can sağalda bilir. Bizim indi oynadığımız isə komandodur. Komandoda bir az oynamışam. Ona görə bilirəm ki, çox silahları var. Bir dənə özümüzü çox belə sağaldaq. Qumbara alasıydıq ondan.
Of, autofill, qoşa tapança lazımdır. Özümüzü də dolduraq. Vəssalam, bizə başqa nə lazımdır? Kalaş. Bunu satsaq, kalaş alır. Heç bir şeyi satsaq, yəni bütün hər şeyimizi satsaq, yenə də kalaş ala bilmirik təəssüf ki. Bir mənə kim qumbara verə bilər? Və yaxud ki, robotara get. Bu nədir? Bunu götürmək olur? Yox, götürmək olmur. Nəsə deyir, qız arxa fonda zarafat eləyir, heç nə, mırtdaşır bizlə. Mırtdaşacaqsan sən gözdə. Tak. O qumbara verir, bax o başdadır, dünyanın o bir başındadır. İndi sual, biz buraları yenə svarka alırıq belə. Hoppa, yumruqlara bax. Berserker-də belə yumruqlar var idi yani. Town Z. Vəsio, bağlandı mağaza. Mağazin bağlandı. Tak, əlavə missiya verdilər bizə. Zor. Deməli, bu oyunda bəzən əlavə missiyalar olur. Deyir ki, məsələn, filan yeri qoru. Biz də gedir oranı qoruyuruq. Olur, babat. Yəni, bizə əlavə pul verirlər. İndi deyir ki, zonanı müdafiə elə bu amıq gələnə qədər. Bələ, bu amıq vəbşi də yəni... Bu xoruzardan çıxdı vəbşi. Sən kim yumurta? Sən vəbşi nə vaxt yumurtadan çıxdın? Davay, götünə. Öl də amıq, öl. O boyda götünə güllə döşədim. Mənim götümə o boyda güllə döşəsəydilər, ölmüşdüm çoxdan. Va, yaxşı. Əsəbləşməyin. Sizə də çatacaq, əsəbləşməyin. Aysa, başına. Ona bax, uşaq kuklası tax başına. Əsəbləşməyin, hamıya çatacaq, əsəbləşməyin. Səbr eləyin, sıra mədəniyyəti olsun. Bax, hamı, uyla, hara düşürsünüz, buradayıq, şəbəstum, buradayıq. Uyla. Gəl. Getdin, sən. Aha, şəbəstun gəldi. Ey, daha şəbəstun idi. Qışqıran. O aşağıdakılara baxın hələ. Yeriyirlər, gəzirlər. Öldü kimsə? Aha. Ala bir dənə qumbara sənə. Bax, bir dən bunu öldürək. Qışqıracaq qulağımızın dibində. Və çox pis vəziyyətdəyik. Çox bir polojeniyədəyik. O bilə, öz qumbarama canım getdi. Zor. Profesionallığımın əlamətdarıdır. Gör, qumbaranı nətər profesional atıramsa, özümdə canım getdi, sıxdılar məni küncə, bax. Problem. Problem, sıxdılar məni küncə və çıxamıram. Ona görə axıra qədər döyüş. Və məni də öldürdülər. Və silahlarım hamısı getdi. Öpürəm. Kalaş alarıq gələn bölümə. Gələn oyun. 3-3 dənə zombi qalır və sən deyəm, onlar ilə 3 dənə sonluq imiş. Zaten babat canını apardıq da, yəni. Boom. Ta, kara gedirik, hə. Getdik. Arxa fonda qız mırtdaşır bizdən. Deyir, mənim məsləhətim bir daha ölmə. Və bu, bayaq ki, qaqaş öldü və onun əlcəklərini götürdü. Ox, babat. Of, öpürəm səni. Yaxşı gördüm. Başa düşməm, yolda silahlar... Oh, bunu satıq. Huhu, nə qədər satdıq gördünüz, nə oldu? Daq, bunu almaq lazımdır. Sniper falan lazımdır. Bizə bu komandonun silahı lazımdır. Komanda deməli, bir çox silahı işlədə bilir. Scar götürək bir dənə. Bir də gülləmizi dolduraq. Daq, qumbara var, fisio. Qumbara var. Of, kayf. Kayf, bilirsiniz nə dərəcə kayf. Gözləyin, buradakı silahı da götürə bilirəm. Bələ, zəif, çox zəif, pis. Silah da götürə bilsəkdi, lab zor olardı. Nəyəsə, deməli, hər sizə demədim, yadımdan çıxdı. Aşağı sağ küncdə görsünüz orada tərəzi şəkili. Tərəzi deyilir, daş, çəki daşı. Deməli, o daş nəyə göstərir? 15 ədəd nəsə götürmək olur. Yəni, 15 kilo, köbut desək, 15 kilo yük götürmək olur.
Və müəyyən silahların müəyyən çəkiləri var. Of, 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 çox cəld silahdır, çox, çox, çox. Və gülləsi də, gülləni su kimi yiyir, ha. Gülləni su kimi yiyir. Bax, bu moment konkret saçdım. Normalda silah gülləni yiyir də, yəni güllə elə bir şeydir ki, bərk bir şeydir, yiyir. Amma suyu içirlər. Amma eyni anda silah gülləni yiyirsə, onu su kimi içirsə, deməli su kimi yiyir. Mənim məntiqim belə işləyir. Ola bilər ki, mənim məntiqim götbaş işləyir. Ona görə də heç bir şey keyf eləyin. Yəni siz başa düşdünüz də yəqin ki. Və deyəsən yarı avtomatikdir, bilmirəm nə tutamıram temanı. Şəbəstu. Oy bilə. Of, nə babat piçiri. Yağlayır ya bunları. Prosta çox titrir, dəhşət çox titrir. Bir dənəsini at yuxarı. S**n qranat atmaqla Gülən çox su kiməmir ha, yəni ciddi. Of, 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 of. Bir dənə də qumbara. Of, çox epik partlayış idi. Gəl qumbara ver, hə, amıq. Qumbara ver. Qumbara ver. Olmur almaq. Of, gəlirlər. Bu nə, balqabaq bilə. Zəhrəm gedir balqabaqdan, gəl bura. Of. Terminator kimi gördünüz onu, belə qırağa döndü, sonra öldü. Gəl, səni xilas edəcəm, gəl. Dostumu tək görübsüz, amıqlar. Oh, xoruz bilə, yenə xoruz. Və xoruz çox göt şeydir, bilirsiniz. Keçən bölümdə də bizi küncə sıxdı. Aya, va, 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 boş. Nə olub? Так. Всё, öldü 2 dənə. Bir bənim. Bu da mənim. 2617 zor. Xoşuma gəldi. Babat pul tutmuşam. Bıraxın gedim də amıqlar. Sizə bir dənə ipucu verim qısa. Deməli pulunuz çox getməsin deyə can sağaltmaya. Canınızı o mağazinə çatmamış qıyı vurun sağaldın. Onsuz da fasilədə tez dolur. O spriş, nə biləm, nə deyirlər ona. İynə işarəsi var ya, aşağıda sol kimi işlər. O tez dolur, onsuz da fasilədə. Ona görə canını doldur, 100 olsun, sonra gəl bura. Tak, nə ala bilərəm? Bu yaxşıdır, yoxsa... Yox, bu heç başqa şeydir. Bu qranat atandı, vəb şey. Ona görə bir dənə şey eləyək. Kimə pul lazımdır? Hamıda pul var kifayət qədər əslində, heç pul verməyə ehtiyac yoxdur heç kimə. Dənə, burada qaldırmaq olur silahı, indi yadıma düşdü. Upgrade eləmək olur, indi yadıma düşdü, uff. Gördünüz, upgrade elədi, bunu upgrade eləyək. Şu. Upgrade elədi, əlbəttə ki upgrade eləyəcək. Nə olur indi eləmək, upgrade eləyəndə nə olur? Ay bilə, yenə bu xoruzun əlində qaldıq. Elektrik Nugget Burger King, King Flash nə biləm nədə yazıbdır. Elektrik Nugget, harada dəyə o? Bax, onun teması odur ki, küncə sığışmayasın. Küncə sığdı səni, küncə... Vso. Hə, bu onun əlaltılarıdır, hə. Deməli, bu əlaltı Nuggetsləri göndərir birinci, sonra özü gəlir. Mən də deyirəm, nə tez öldü, dedim tez... Ooo, gördünüz əlləri daşdı, 31 çəkə bilmir, onun çıxıb. Əslində, Nugget 31 çəkmir. Ay, vay, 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 yaxşı, yaxşı.
Qumbara qutardı. Aa, gəldi əl altıları, gəldi əl altıları. Bəlkə qumbara verəs, hə. Özüdür bu, özüdür bu, özüdür, sən öl özüdür. Oy bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, yaxşı, hə, sıxdılar yenə küncə. Koridorda duranda elə olasıydı. Qumbara verin, qumbara, ay bilə, kimsə öldü. Ha, qumbara, qumbara ver, hay sağ, qumbara ver. Bir dənə, bir dənə, elə bu. Bu arada buradakı həkim çox babat oynuyor, yəni canımızı doldurur kişi kimi. Yaxşı, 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 ala. Ay bilə. Çox professional qumbara atıram, deyirsiniz, öz qumbaramı özüm gedirəm. Dəyəm, bunların öz zəif yerləri olmalıdır, mən indi bilmirəm bunun zəif yeri haradadır, prosto ona görə başından vururam. Başından vur, tez ölsün adətindən də. Başından vur, tez ölsün. O söz burdan gəlib. Cip, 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 gəl bura, gəl bura, gəl bura, gəl bura, nagets, gəl bura. O bilə, təpi vurur ma, kimə təpi vursun, nəsən? Nagets. Nagets, nagets. Nagets. Canını doldur. Bir dənə mən qalmışam, yox ə, şükür. Dedim, buna da camat hardadır. Öldür, öldür. Babat, na geçsin. Harası da o. Na geçsin, harası uçdu. Vabşım, zor. Təşəkkürlər bəylər, babat oyun oynadınız. Və bu arada bu oynayanlar keçən bölümlərdən qalan oyuncularda. Aha, Papanku, Papanku kimsə professionaldır. Mən də isə ən çox Papadaniya vuran, başdan Papadaniya vuran oyunçu kimi oyunda yadda qaldım. Və bir dənə levelimiz artdı. Bu isə komando oyunuydu. Komando oyunu burada bitirirəm, bu bölümü də burada bitirirəm. İzlədiyiniz üçün təşəkkürlər, like eləməyi unutmayın. Və yadınıza saxlayın, Scar çox bomba silahdır.